salamlayıram. Mən bugün çiyələkli tort hazırlayıram. Hazırlama qaydası çox asandır. İndi mən bu torta lazım olan ərzaqları sayıram. Əvvəl mən xəmiri deyirəm. 4 yumurtanın sarısı. Bu 4 yumurtanın ağını mən soyuducuda saxlamışam. Çünki bezə hazırlayacağım. Bezənin də ona görə ağı çox soyuq olmalıdır, yumurtanın ağı. Burada 4 yumurta sarısı var. Xəmirə gedir. 200 qram yağdır. 200 qram demək xamadır. 1 stakan yarım ələnmiş un. Vanil. 1 stakan şəkər tozu, 1 çay qaşığı çay sodası və 1 çimdik duz. Bu xəmirə gedir. Sonra kremi üçün, tortun kremi üçün yenə 200 qram yağdır. 1 banka belə qatılaşdırılmış süddür. Bizəni, bu 4 yumurtanın ağını yenə biz 1 stəkan belə şəkər tozu ilə çalırıq bizi hazırlayanda. Və demək bu torta gedir 500 qram, yarım kiloqram demək çiyələk. Çiyələkləri əvvəlcədən yumaq lazımdır, təmizləmək lazımdır. Bax belə bölmək lazımdır, 2 və yaxud 3 hissəyə bölürük. Tortu hazırlamamışdan 2 saat əvvəl onu soyuducuda saxlayırıq. Bu çiyələklər 2 saat soyuducuda mən saxlamışam. İndi başlayırıq xəmiri hazırlamağa. Əvvəl yumurtanın sarısını şəkər tozu ilə çalmaq lazımdır. 1 stakan şəkər tozunu əlavə elədim. Elə un da dediyim kimi 1 stəkan yarım, bax belə stəkanda mən götürmüşəm. 1 stəkan yarım un. İndi bunu biz çalırıq. 4 yumurta sarısını biz 1 stəkan şəkər tozu ilə bax belə çalırıq aharana qədər. İndi isə başlayırıq yağı əlavə eləməyə. 200 qram yağı. Yağ yumşaq yağ olmalıdır. Belə hissə-hissə kəsirik və başlayırıq artıq bu yumurta sarısı və şəkərlə həm də demək yağı çalmağa. Demək yağ tam burada qarışana qədər biz çalırıq. Bira qədər elə çalırıq ki biraz da ağarsın. Belə demək burada 4 yumurta sarısı, 1 stəkan şəkər tozu və 200 qram yağ idi. İndi xamanı əlavə eləyək. Xamanı əlavə eləyəndə 1 çay qaşığı çay sodasını da demək əlavə eləyirik xamanın üzərinə. Belə qarışdırırıq və sonra hamısını əlavə eləyirik təzədən bu qarışığın üzərinə. Sonra yenə başlayırıq çalmağa. İndi xama tam qarışana qədər bunu çalırıq. Demək xama və çay sodasından sonra indi 1 çay qaşığı vanil və 1 çimdik belə deyək duz əlavə edirik halallıq üçün və yenə çalırıq. İndi sonra bunu çalandan sonra isə unu əlavə edəcəyik. İndi isə asta-asta unu az-az əlavə eləyib çalırıq. Təkrar edirəm ki, burada stakan yarım un var. Bax, belə çalışırıq ki, un da yaxşı qarışsın, yumru qalmasın. Az-az, bax, belə əlavə eləyib çalırıq. Belə bir bizdə xəmir alınır. Bu qatı xama kimi. İndi demək nə edirik? Biz sobanı əvvəlcədən yandırmışıq ki qızsın 180 dərəcədə. Tavanı mən həmişə perqament kağızla
demək sərirəm tavaya. Çünki həm onda pişirdiyimiz korjlar yaxşı çıxır, yapışmır. Həm də ki tava cızılmır. Məsələn, baxmaq istəyəndə korjlara ki pişib, pişməyib və yaxud bıçaqla kəsəndə, nəsə eləyəndə tava yəni cızılmır. İndi mən göstərirəm tavanı. Baxın, belə bir tava götürmüşəm. Mən indi kalkanı da yağlayacağım və indi nümayiş etdirəcəyim. Sonra xəmiri mən bu tavada necə yayıram. Dediyim kimi kalkan və yağlamışam tavanı. İndi isə xəmiri belə tavaya yayıram. Əvvəl ortaya bax belə qoyuram xəmiri. Sonra isə yaymağa başlayacağım tavaya. Görürsünüz, xəmir qatı, bərk, xama kimidir. Baxın, xəmir çox asanlıqla yayılır. Xəmiri belə yaydım tavaya, tavanın içinə. İndi isə qoyuram 180 dərəcədə pişməyə. Hardasa yarım saat, 30 dəqiqə, 40 dəqiqəyə. Yəni həmişə təkrar edirəm ki, o sobadan da, elektrik cərəyanından da asılıdır. Qoyuruq pişməyə. İndi isə korj demək pişir. Biz də kremi hazırlayaq. Bu 200 qram yağdır. Yumuşalmış, yəni ki soyuducudan çıxartıb qıraqda saxlamaq lazımdır. Əvvəl yağı bir qədər çalırıq. Sonra isə üzərinə bir banka bax belə qatılaşdırılmış südü asta-asta əlavə eləyə-eləyə çalıb kremi hazırlayırıq. Krem hazırdır. Yəni adi kremdir. Bunu hamı bilir. Yenə təkrar edirəm, 200 qram yumşaq yağ, kərə yağı və bir banka qatılaşdırılmış süd. Çalışın yağı yumşaq getirin, yumşaq olsun. Bərk yağdan krem hazırlamayın. Yumşaq yağdan krem daha yaxşı, daha hamar və gözəl alınır. Bu kremi indi bir qədər, yəni korjlar hazır olub, soyuyana qədər soyuducuda saxlamaq olar. İndi mən, demək, krem hazırlandı. İndi isə bizeni hazırlayıram. Bizeni hazırlamaq üçün onun belə qaydaları var. Baxın, yəqin ki, hiss olunur, görsənir ki, bu qabı mən soyuducuda saxlamışam. Hətta bizi çalınan qab da soyuq olmalıdır. Bu isə həmən o xəmirə qatdığımız 4 yumurtanın ağıdır. Baxın, o da soyuducuda idi. Mən əvvəlcədən yumurtaların sarısını ağından ayırıb, yumurtanın ağını soyuducuda saxlamışdım. Həmçinin yenə təkrar edirəm qabı da. İndi bu yumurta ağını mən tam belə ağarana qədər, qatılaşana qədər çalacağım. Sonra isə bir stəkan şəkər tozunu az-az əlavə eləyib bizəni hazırlayacağım. Baxın, 4 yumurtanın ağını mən çalmışam. Bax, necə ağarıb və qatılaşıb. Bizənin yaxşı alınması üçün bir də məsləhət verə bilərəm ki, bir çimdik belə duz və yaxud bir çimdik limon duzu əlavə eləyə bilərsiniz. Ya duz, ya limon duzu. İkisindən birini, ya bir qədər limon şirəsi sıxa bilərsiniz. İndi mən, baxın, artıq bərkiyib, axmır. İndi isə buna əlavə eləyirəm mən bir stəkan şəkər tozunu yenə az-az və asta-asta çalıram. Korjumuz hazırdır. Korj tam soğuyandan sonra biz onu 2 hissəyə bölürük. Bax, bunu belə bölmüşəm. O biri də ikinci hissədir. İndi
biz bunu kremləyirik. Əvvəl demək yağ və qatılaşmış süddən hazırladığımız kremlə demək korju yaxşı kremləyirik. Korju kremlədikdən sonra üzərinə demək biz başlayırıq çiyələkləri yığmağa. Bütün bunun üzəri çiyələklərlə örtülməlidir. Belə çiyələkləri kremin üzərinə düzəndən sonra indi demək çiyələklərin üzərinə bizi çəkirik. Bizəni demək çiyələklərin üzərinə çəkdik. İndi ikinci korju bunun üzərinə qoyuruq. İkinci korju da demək qoydum. Üzərinə yenə demək şitkərə yağı ilə və qatılaşmış süd ilə hazırlanmış kremi çəkdim. Yenə üzərinə çiyələk düzdüm. İndi yenidən onun üzərinə bizəni çəkirəm. Yəni əməliyyat təkrar olunur. İndi bu bizə ilə biz artıq həm tortun üzərini, həm yanlarını demək bəzəyirik. Çiyələkli tort hazırdır. Hazırlayın, nuş olsun.